likullin ja'alnâ minkum shif'atan waminhâ jâ Al Alim müəllim son illərdə baş vermiş ixtilaflar, incikliklər hələ də baxırsınız ki, ə, davam etməyədədir. Baxmayaraq ki, bəzi elm tərəbələrindən, fəzilətli qardaşlarımızdan bu məsələlərdə haqqı tapıb və tövbə etmələri bizi çox sevindirdi. Lakin buna baxmayaraq bəzi qardaşlarımız, sevdiyimiz qardaşlar, hörmət etdiyimiz qardaşlar yenə də inafkarlıq edirlər və sanki haqqə dönməkdən boyun qaçırırlar. Belə qardaşlarımıza nə məslət edərdiz, nə tövsiyə edərdiniz? Elhamdülillahirabbil alamin vəs-salatu vəs-salamu ala nabiyina Muhamməd və ala alihi və sahbihi əcmain. Həqiqətən də insanın əcəlinin nə vaxt gələcəyi bəlli deyil. Ona görə insan daima ölümə hazır olmalıdır. Ölümə hazır olmaq üçün insanın üzərinə düşən ən zəruri vəcib vəzifələrindən də biri od ki, qul haqqlarından təmizlənsin. Qoymasın ki, onun üzərində başqa insanların haqqı qalsın. Ələ xüsusda əgər əl o insanlar sənin vaxtıyla sevdiyin, hörmət etdiyin, ələ xüsusda elindən faydalandığın qardaşlardırsa Ona görə nə qədər ki biz möhlət dünyasındayıq, möhlət aləmindəyik, bu kimi şeylərdən özümüzü təmizləməliyik. Əgər biz məsələlərə insafla yanaşsaq, ədalətlə yanaşsaq, o zaman bizə mane olan heç bir şey qalmaz. Qiyamət günü isə hər bir sirlər açılacaqdır. Hər bir sirlər açılacaq. Bu günləri biz özümüzü E, Ən yaxası görə israrlı aparsa, təsirkişlik etsək də, nə isə bəhanə gətirsək ki, fulan alim belə deyir, ona görə mən belə edirəm, beləcə özümüzə haqq üzür gətirsək də, lakin qiyamət günü belə olmayacaq. Qiyamət günü heç bir sir qalmayacaq. Ucal Ata da buyurur ki, "Yo məttub ilə sər ayr." O gün bütün sirlər açılacaq. Heç kəsin Heç kəsin yanında sirri qalmayacaq. Çünki Allah Sübhana və Teala insanın qəlbindən keçənləri bilir. Hətta insan qəlbindən keçirtdiyin üzə çıxartmamışdan öncə, onu hətta qəlbindən keçitmədən öncə Allah Teala bunların hamısını bilir. Açılacaq. Ona görə biz bu günlər gəli ağlımızı iş iştə işlədəy, imanımıza tabe olaq, təsəvvüf keşdiyi kənara qoyaq, bu kimi şeyləri qəlbimizdən çıxardaq və bir-birimizlə aralarımızı islah edək. İntihayəyə getəndə İslam dinində təvhiddən sonra ən zəruri məsələ cemaahat olmaqdır, bir olmaqdır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mədinəyə hicrət etdikdə ən birinci gördüyü iş nə oldu? Məscid tikdi. Niyə görə müsəlmanları bir araya gətirsin? Bir yerə yığılsın. Cəm şəkildə ibadət etsinlər. Ehdinə sıratal müstaqim. Ey Rəbbim bizləri doğru yola yönəlt. Yəni bizi cemaət olaraq, bir olaraq و اعتصموا بحبل الله جميعا الله ان ipindən hamlıqla yapışın. Yəni dində olmaq yetərli deyil. Dində cemaat şəklində olmalıq. Ehli sunnə, yəni peyğəmbərin yolun gedənlər, vel cemaa. Niyə görə deyilir? Cemaahat şəklində olanlar. Sunnə ilə, yəni dini, etiqadı cemaahat şəklində yaşayanlar. Və əl-xusus Taala Subhanə Taala bunu bizə verib axı. Bunu bizə asanlaşdırıb, bizi cemaahat edib, bizi doğru yola yönəldib doğru yolda bizi nemətləndirib. Ona görə gəlin biz də niyə o doğru yolda cemaahat şəklində necə ki Allah Taala bizdən istəyir, o şəkildə davam edəyək. Ona görə qardaşlarla əlaqələri qurmağın vaxtıdır. Qardaşlarla səmimi olmağın vaxtıdır. Vallahi ki insan səmimi olanda, insan səhvlərini etiraf eləyəndə, insan qardaşının yanına gəlib onun üzünə gülümsəyəndə bu əksinə insana izzət gətirir, nəinki insana aşağı salmaq. Sadəcə şeytandır ki və günahkar nəfsimizdir ki bizi qoymur bir-birimizə yaxınlaşmağa. Bizi bir-birimizdən ayrı salır. Vallahi ki bu həm şeytanı sevindirir, həm insanlardan olan düşmənlərimizi sevindirən ən böyük amillərdəndir. Ona görə ən birinci özümə, sonra isə bütün qardaşlarıma Allahdan qorxmalı, təqvalı olmağı tövsiyə edirəm və aralarımızı islah etməyi nəsihət edirəm. Və uca Allahdan istəyirəm ki, bizim qəlblərimizdə biri-birimizə qarşı kinə, küdürətə gəl qoymasın. Bizləri islah etsin və bizləri əvvəlkindən də yaxşı, bir-birimizə din qardaşı etsin. Allah razı olsun, aliməyəm. Belə bir sual var ki tövbə edib qayıtmaq istəyən və həmin o səmimiliyi, qardaşlığı yenidən qurmaq istəyən qardaşlar ola bilsin belə bir problemlə üzləşsinlər. Ola bilsin ki, kimsə onlara tənə etsin. Desin ki, bəs sən demirdin falan şey falandır. Bəs sən demirdin ki, haqq budur. İndi nə oldu? Haqq sənə çatdı və belə kəsləri utandırırlar. Bu cür insanlara nəsihətiniz nədir? Nəsihətimiz odur ki, Allahdan qorxan insan heç bir qınaqçının qınağından qorx qorxmamalıdır. Necə Allah Subhan Teala Qurani-Kərimdə möminləri bu sifətlə vəsf eləyir. Əgər sən bir şeyi haq gördünsə və ya xudda vaxtilə üzəlində olduğun şeyin batil olması səndə yəqin olduysa, o zaman səni qarşıda gözləyən heç bir qınaqçının qınağından qorxmamalısan. Necə ki biz bundan da böyük, bundan da çətin bir mərhələ keçmişik vaxtilə təvhidə gəldəsinə gələndə lə iləhə illallahı həyatımızda həyata keçirməyə ilk başladığımız illəri, günləri yadımıza salsaq, nə boyda təpkilər var idi. Ən yaxın ailə üzvlərimiz belə bizdən üz döndərmişdi. Qohumlar, qonşular, cürbəcür adlar və sair vəəsər. Lakin nəticə nə oldu? Biz heç bir qınayanın qınağından qorxmadıq. Haq bildiyimiz şeyin üzərinə tələb getdi. Batil üzərində olduğumuzu bilib batili isə arxada buraxdıq. Nəticə nə oldu? Allah Subhanahu taala bizləri sabit elədi. Allah Subhanahu taala izzət verdi. Həqiqətən də izzət Allahın haqq dinində olmaqdır. Və Allahın haqq dinində olduqda da çalışasan hər bir məsələdə doğru, düzgün düz yol tutasan. Allah təala buyurur ki, "Bəlil insana alə nəfsihi basira və lə alqa ma'azila." Həqiqətən də insan özü özünü çox gözəl tanıyır, nə qədər üzürlər gətirsə belə. Sən özün özünü tanıyırsan. Sən bilirsən ki, düz edirsən yoxsa səhv edirsən. Sən bilirsən ki, sənin bu etdiyin əməl sənin niyyətinlə nə qədər bağlılığı var. Sənin qəlbindəki olan o yəqinliklə nə qədər bağlılığı var. Və həqiqətən də əfəssuslar olsun ki, neçə neçə insanlar var ki, qəlbindəki yəqinliyi əl qınağına, insanların gözündə qınanmaqdan, dilində qınanmaqdan ney el aşağı tutur və həmin o qəlbində bildiyi o yəqinliyi dəfn edir özü üçün. Ona görə insan əbədi səadətin, əbədi xoşbəxtçiliyin bu kimi şeylərlə dəyişməməlidir. Və o təni elən qardaşlarımıza da nəsihətim, tövsiyəm odur ki, Allahdan qorxsunlar. Allahdan qorxsunlar. Hətta sənin o qardaşın sənə görə səf düşüncədədsə vaxtıyla düz fikirləşirdi. İndi səfə addım atırsa və onun vardı zənnin nə olsun ki, bu bunu səmimi olaraq haqq bilir, doğru bilir. Gözəl şəkildə nəsihət eləməyə çalışır. Yoxsa ictimaiyyətdə cürəbəcürə statuslar yazaraq, cürəbəcürə dəstərlərin altından e, zəhərləyici kommentlər yazaraq qardaşına zərbə vurma, qardaşına qarşı şeytana yardımçı olma. Yaxşı olan odur ki, həqiqi müsəlman qardaşına təkliydə nəsihət eləyə. Müslüman müslümanı xar etməz, müslüman müslümanı darda qoymaz, müslüman müslümanı satmaz, müslüman müslümanı köməksiz buraxmaz. Qardaş olun ey Allahın qulları, necə ki Allah sizi qardaş etmişdi. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə bu tövsiyələri buyurur. Allahın bizə qardaş etdiyi kimi gə라이 biz qardaşlıq eləyək. Bu da bizim üzərimizdə olan ən böyük dini vəzifələrdən biridir.